Dnepr Azərbaycandan 20 ton humanitar yardım alıb. Bu barədə Ukraynanın Milli Müdafiə Fondunun Xeyriyyə Cəmiyyətinin rəhbəri Natalya Kostyuchenko bildirib. Ukrayna humanitar yardımda müharibə dövründə ən çox tələb olunan məhsullar uzun müddətli saxlama və dərman preparatlarıdır. Onlar buna çox ehtiyacı olanlar, köçkünlər və müdafiəçilərimiz arasında bölüşdürüləcəklər. Biz bu köməyə görə səfirliyə və Azərbaycan xalqına ürəkdən təşəkkür edirik. Taxıllar, konservlər, yağlar, onlar və tez xarab olmayacaq bir çox başqa məhsullar var. Bundan əlavə, səfirlik bizə tibbi ləvazimat da göndərdi, deyə Kostyuchenko bildirib. Dnepr şəhərinin meri Boris Filatov bu zəruri köməyə səfirliyə və Azərbaycan xalqına minnətdarlığını bildirib. Dnepr şəhərinin böyük Azərbaycanlı icmasının yaşadığı şəhər kimi bu dəstəyi həmişə xatırlayacağını qeyd edib.